Salam hörmətli müştərilər, Günəşli Əmlak sizə yeni mənzillər təqdim edir. Gördüyünüz mənzilimiz Yeni Günəşli qəsəbəsi D massivində 9 mərtəbəli Leninqrad layihəli binanın 8-ci mərtəbəsində yerləşir. Qanuni 2 otaq, orta blok yelçəkən mənzildir. Mənzilimiz tam təmirli mənzildir. Mənzildə istilik sistemi kombi istilik sistemi ilə təchiz edilib. Şəxsi yaşayış üçün mənzil təmir olunub. Mənzilin əksər hissəsi istipoldur. Bütün sənədləri mənzilin qaydasındadır, ipotekaya yararlıdır. Mənzilin yerləşdiyi bina düz dayanan və əsas yolun kənarında yerləşir. Start qiymət 138 min manatdır. Qiymətdə endirim olunacaq. Ətraflı məlumat üçün, mənzilə baxış keçirmək üçün əlaqə nömrəmizə zəng edə bilərsiniz. Bizi izlədiyiniz üçün minnətdarıq. Təşəkkür edirik.